Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizi Qəbələ rayonu Tündül kəndindən salamlayırıq. Asfalt yol tam kənarında. İdeal 5 sotdan 8 sota kimi satışa çıxmış torpağımız var. Afremlər var yaxınlığında. Keçsə torpağı birbaşa sizə içərisinə təqdim edəcəm. Ərazimiz bu ərazidə, dəyərli izləyicilər. Mənzərəsi tam ideal olaraq panoramik dağ panoraması. Həmən olsun ki, mənzərəyə yaxınlaşdıraq. Mənzərəmiz torantılı düşə bilər. Havanın dumanlı olmağına görədir. İndi bildiyiniz kimi payız fəslindəyik. Ərazimiz bu hissədir. 5 sotdan 7-8 sota kimi verə bilirik. Asfalt yoldan qeyd etdim bayaq da 20 metrə məsafəsi var. Yol hissəsi buradan veriləcək. İnşallah nə zəhmət olmasa göstərək. Yolumuz buradan veriləcək. Ətraflı şəkildə, ətraflı məlumatlar üçün torpağa gəlib yerində də baxış keçirdə bilərsiniz. Birbaşa zəng də eləyə bilərsiniz. Bu ərazidə torpaqların qiyməti bilənlər bilir ki, 5500, 6000 civarında dəyişir. Mən sizə bu torpağı əlimyanlı qiymətə çəkirəm. Yəni tez bir zamanda satış olduğu üçündür. Bu torpağın qiyməti 5000 manatdır. İnşallah, yəni 8 sot alan olarsa qiymətdə endirim olacaq, 5 sot olsa yəni qiymətdə cüzi endirim olunasıdır. İzləmədə qalın, inşallah yeni paylaşımlarımız olacaq.